Kanalımızda bir neçə dəfə Şirvan rayonunda baş verən özbaşınalıqlarla bağlı video görüntülər işıqlandırmışdıq. Daha bir Şirvanda baş verən özbaşınalığın video görüntüsünü sizlərə təqdim edəcək. Baş Dövlət Yol Polisi İdarəsinin Şirvan 4 Salı rayonlar arası regional imtahan qeydiyyat şöbəsində əsr bazar hökm sürür. Bu barədə müraciət edən Sabirabad rayon sakini Əsədov Elçin Yaqub oğlunun şikayətində bildirilir. Şikayətçinin dediyinə görə, burada şahidə olduğu mənzərə onu dəhşətə gətirib. Söhbət ondan gedir ki, Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Mən yenə də deyirəm, kütövlükdə, bölgələrdə icra nümayəndələrinin fəaliyyəti müsbətdir. Ancaq belə hallar da var. Buna yol vermək olmaz. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyorlar. Hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm. Görməyəndə də tədbirləri görürəm. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar. Onları təhqir edirlər. Qudurqanlıq edirlər. Bütün bu hallar var. Bunlar aradan götürülməlidir. Hər bir dövlət məmuru öz vəzifə borcunu şərəflə yerinə yetirməlidir. İnsanlara qulluq etməlidir. Və təvəzzükar olmalıdır. Ancaq bəzi hallarda təvəzzükarlıqdan ümumiyyətcə söhbət gedmir. Özləri üçün böyük məclislər düzəldirlər, təmtəraqlı toylar düzəldirlər, yubileylər düzəldirlər. Yaraşır mı bu dövlət məmuruna? Mən öz 50 illiyimi Ağcabədidə köçkünlərlə keçirmişəm. Bu mənim təbiətimdir. İkincisi, bu bir yol göstərir. Belə olmaq lazımdır. Təmtəralı toylar, ad günləri, yubileylər, bahalı hədiyələr. Bunu yığışdırın, bəsdirin. Və kim bunu eləyir, bilir kimi mən nəzərdə tuturam. Bu həm yerli icra orqanlarına aiddir, mərkəzi icra orqanlarının rəhbərlərinə də aiddir. Dövlət məmurları xalqla bir yerdə olmalıdırlar. Mən həmişə demişəm, hər bir dövlət məmuru, o cümlədən də prezident xalqın xidmətçisidir. Xalq etibar edib bizə və biz də bu etibarı, inamı hər gün doğrultmalıyıq. Dövlət məmurları özlərini təvəzzükar aparmalıdırlar. Özləri və onların ailə üzvləri xalqla bir yerdə olmalıdırlar. Yekəxanalı göstərməməlidirlər. Onların hansısa xüsusi statusu var. Onların statusu var insanlara xidmət etmək, insanların problemlərini həll etmək, onlara qayğı göstərmək. İnsanları incitməməlidirlər, əksinə qayğı diqqət göstərməlidirlər və kömək etməlidirlər. Hər kəs bərabərdir. Heç bir toxunulmaz sahibkar da yoxdur, heç bir toxunulmaz məmur da yoxdur. Hərə öz əməlinə görə həm qiyməti alacaq, mükafatını alacaq və cəzasını alacaq. Məsələn, Şirvan Merosunda texniki baxış üçün sürücülərdən 75-80 manat alınır. Halbuki, onun dövlət rüsumu cəmi 20 manatdır. Bu cür özəl rüsumlar 4 saylı rayonlar arası regional imtahan qeydiyyat şöbəsinin texniki baxış şöbəsinin rəisi Şahin müəllim tərəfindən qoyulub.
Burada hər gün yüzlərlə sürücünün müraciət etməsini nəzərə alsaq, burada yığılan rüşvətin miqyasını təsəvvür etmək çətin deyil. Burada sürücülük vəsiqəsinin də özəl qiyməti var. 1200 manat, 1300 manat ver, pravanı al. Şikayətçinin dediyinə görə, maşının kimisə adına keçirtməyin dövlət rüsumu 70-75 manat olduğu halda, burada vətəndaşlardan qeyri-qanuni olaraq 280 manat pul alırlar. Bu işə isə digər şöbənin rəisi, Şirvan 4 saylı rayonlar arası qeydiyyat imtahan şöbəsinin rəisi Əlxan Zeynalovun müavini Bilal müəllim baxır. Bir sözlə, Şirvan merosunda əsl özbaşınalıq hökm sürür və bu vətəndaşların çoxsaylı haqlı şikayətinə səbəb olur. Xatırladaq ki, Şirvan şəhərindəki 4 saylı rayonlar arası qeydiyyat imtahan şöbəsi Hacıqabul, Saatlı, Salyan, Sabirabad rayonlarına xidmət edir. Qeyd edək ki, Şirvan merosunun rəisi Əlxan Zeynalov əvvəllər Lənkəran 5 saylı rayonlar arası qeydiyyat imtahan şöbəsinin rəisi olub və onun neqativ fəaliyyəti haqda mətbuatda kifayət qədər tənqidi yazılar var.